Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Türkiye'li məşhur müğənni Kenan Doğulu sevgililer günündə həyat yoldaşı tanınmış aktrisa Birən Said ilə bağlı romantik paylaşım edib. Sənətçi sosial şəbəkə hesabında xanımı ilə dodaq-dodağa fotosunu yayımlayaraq duyğusal sözlər yazıb. Sən yanımda olanda dünya daha rəngarəng və mənalı olur. Ürəyimdə olduğuna çox sevinirəm sevgilim. Sevgililer günün mübarək. Qoy hər kəsin bu günü sevgi, eşq və xoşbəxtliklə dolu olsun.